Deməli, əlavə ilə bağlı vacib qeydləri burada qeyd edəcəyik. Birinci başlayırıq. Əlavə özündən əvvəl gələn sözün, cümlə üzvünün mənasını aydınlaşdırır və konkretləşdirir. Məsələn, yazıram ki, Natiq bizə gəldi. Bu cümlədə birinci təhlil edirəm, nə etdi? Gəldi. Haraya? Bizə. Kim? Natiq. Bu cümlədə mübtədanı əlavəli işlədəcəyik. Natiq, qonşumuz bizə gəldi. Qonşumuz bizə gəldi. Yenidən cümləni təhlil edirəm. Nə etdi? Gəldi. Kim? Natiq. Haraya? Bizə. Deməli, bu cümlədə yenə qeyd edirəm ki, əlavə qonşumuzdur və natiq sözünün, yəni mübtədanı natiq sözünü izah edir, onun mənasını daha da aydınlaşdırıb, konkretləşdirir. Məsələn, birinci cümlədə deyəndə ki, natiq bizə gəldi, bu cümlədə natiqin kim olması barədə müxtəlif suallar yarana bilərdi. Artıq ikinci cümlədə natiqin qonşumuz olduğu məlumatını alırıq. Yəni, əlavə özündən əvvəlki üzvün mənasını aydınlaşdırıb, konkretləşdirdi. Əlavə aid olduğu üzvdən yətiri vasitəsilə ayrılır və yaxud da natiq, yəni qonşumuz bizə gəldi. Bizə gəldi. Bu cümlədə isə mən əlavəni tirə ilə yox, vergül, yəni bağlayıcısı vasitəsilə ayırmışam. Yəni, ya əlavədə tirədən istifadə oluna bilər, ya da vergül, yəni bağlayıcısından istifadə oluna bilər. Buna əlavə qeyd edeyim ki, əlavə həmişə tirədən və yaxud da bağlayıcıdan sonra gəlir. Əlavənin cümlədəki yeri, yəni sabitdir. Heç vaxt əlavə ilə əlavəli üzv yerini dəyişə bilməz. Bu mənada sabitdir, yəni əlavə birinci gəlsin, əlavəli üzv ikinci gəlsin, bu mümkün deyil. Yəni, birinci əlavəli üzv gəlir, ikinci isə əlavənin özü gəlir. Bir də onu qeyd edeyim ki, əgər bir cümlədə əlavə ilə əlavəli üzvün yerini dəyişsək, məsələn, birinci cümlədə dəyişilən qonşumuz natiq bizə gəldi. Mən artıq burada əlavə ilə əlavəli üzvün yerini dəyişdiyim üçün burada əlavə təyin rolunda çıxış edəcəkdir. Nə etdi? Gəldi. Haraya? Bizə. Kim? Natiq. Hansı natiq? Qonşumuz natiq. Deməli, əlavə ilə əlavəli cümlə üzvü yerlərini dəyişəndə artıq əlavə cümlənin təyini kimi çıxış edə bilər. Bundan başqa, biz artıq burada gördük ki, natiq də üçüncü şəxsdədir, təkində, qonşumuz da üçüncü şəxsin təkindədir. Ancaq ola bilər ki, əlavə ilə əlavəli üzvün şəxsləri düz gəlməsin, yəni eyni olmasın. Bu zaman bəs əlavəni necə ayırırıq? Məsələn, yazıram ki, biz, gənclər, orada idik. Burada əlavəmiz nədir? Kim orada idi? İki xəbərdir. Kim? Biz, yəni gənclər. Burada isə əlavəli üzvümüz birinci şəxsin cəmindədir. Gənclər üçüncü şəxsin cəmindədir. Yəni gördüyümüz kimi əlavəli üzvdən əlavənin şəxsləri eyni deyil. Bu zaman necə ayırırıq? Hər iki tərəfdən vergül işarəsi qoyulacaqdır. Bu topluda da tez-tez rast gələn bir sualdır ki, əlavə ilə əlavəli üzvün şəxsləri mütləq eyni olmalıdır. Xeyr, şəxsləri fərqlənə bilər. Bu zaman biz tirədən və yaxud da vergül, bu cəhətdə vergülləri belə istifadə eləmirik. Onda hər iki tərəfdən vergüllə ayırırıq. Bu belə bir dəfə də ümumiləşdirim. Əlavə özündən əvvəl gələn üzvün mənasını aydınlaşdırır və konkretləşdirir. Bütün cümlə üzvlərinin əlavəsi var. Əlavəli üzv hansı üzvdürsə, hansı cümlə üzvdürsə, əlavə də mütləq həmin cümlə üzv olur. Əlavə əlavəli üzvdən sonra gəlir. Ya tirə ilə ayrılır, ya da vergül, yəni bağlayıcısından. Ola bilər ki, əlavə ilə əlavəli üzvün şəxsləri eyni olmasın. Bu zaman isə hər iki tərəfindən vergül işarəsi qoyulur. İndi isə digər izaha baxaq, digər qeydə baxaq. Bu birinci qeydimiz oldu. İkinci qeyddə baxaq təyin ediciyə. İkinci. Məsələn, yazıram ki, natiq yaxın qonşumuz bizə gəldi. Yəni, təhlil edirəm. Gəldi, kim, natiq, haraya, bizə. İndi burada gördüyümüz kimi artıq əlavə tirədən sonra gələn və mübtədanın mənasını açıqlayan, aydınlaşdıran sözdür. Yaxın qonşumuz sözüdür. Və biz demişik ki, əlavə ilə əlavəli üzv eyni cümlə üzvü olur. Yəni, burada əlavəli üzv mübtədadsa, ona aid olan yaxın qonşumuz əlavəsi də həmin cümlə üzvü funksiyasını daşıyır. Bəs deyə bilərsiniz ki, məsələn, burada yaxın niyə təyin deyil? Ona görə ki, burada
biz əlavə ilə əlavəli üzvü mütləq eyni cümlə üzvü kimi təhlil etməliyik. Məsələn, mən burada yaza bilərəm ki, yaxın qonşumuz bizə gəldi. Məsələn, bəli, bu cümlədə deyə bilərik, nə etdi, gəldi haraya? Bizə kim? Qonşumuz, hansı qonşumuz? Yaxın qonşumuz. Bəli, burada adi bir cümlədir, bu cümlədə əlavə yoxdur və ayrılıqda təhlil olundu. Birinci növ təhlil söz birləşməsi kimi. Ancaq birinci cümlədə biz əlavə ilə əlavəli üzvü mütləq eyni cümlə üzvü götürməliyik deyə mən orada onu ayıra bilməzdim. Bəli, bu təyin deyil, amma təyin edicidir. Təyin edici deyə bilərik. Yəni, əlavəli təyin edici sözü ola bilər. Buna başqa üçüncü qaydamızda isə mən burada tire ilə də ayıra bilərdim, vergül, yəni bağlayıcısına da ayıra bilərdim. Üçüncü qayda əlavə cümlə üzvünə də aid olur. Dedik, bütün cümlə üzvlərinin əlavəsi var. Bunu tapa bilərik asanca suallarını verməkdən. Bəs topluda məsələn bir çox sualda eyni ilə buraxılışda, blok suallarında da düşə bilər ki, əlavə nə vaxt cümlə üzvünə aid deyil? Yəni əlavə cümlə üzvünə aid olmaya bilər. Bəs bu hansı hallardır? Əlavə cümlə üzvünə aid olmaya bilər. Bu hansı hallardır? Birinci, xitaba aid ola bilər. Bildiyimiz kimi xitab cümlə üzvü olmur. İkinci də söz birləşməsinin asılı tərəfinə aid ola bilər. Söz birləşməsi asılı tərəfinə aid ola bilər. Bu necə olur? Buna da baxaq. Məsələn, iki dənə cümlə yazıram. Birinci, ora kəndimiz doğmadır. Doğmadır. Bir də yazıram ki, ora kəndimiz gözəlləşdikcə sevinirim. Deməli, biz burada tiredən qabaq işlənən sözləri, yəni əlavəli üzvləri mütləq xəbərlə əlaqələndirməliyik. Birinci təhlil edirəm, doğmadır, yəni xəbərləri seçirəm, bir də sevinirəm. Deməli, ora doğmadır deyə bilirəm. Əgər tiredən əvvəlki söz və yaxud da tiredən sonraki söz, əsasən bura baxmalıyıq ki, bura ilə tapmaq daha asan olur. Tiredən əvvəlki söz xəbərlə əlaqələnirsə müstəqil cümlə üzvüdür. Hara? Doğmadır, ora. Kəndimiz. İndi gəlin baxaq, burada tiredən qabaqki sözü oranı xəbərlə əlaqələndirir. Ora sevinirəm deyə bilmirik. Əgər tiredən əvvəlki söz xəbərlə əlaqələnmirsə, deməli cümlə üzvünə aid deyil. Burada fikir versək, dikcə var, feili bağlama şəkilçisi var. Deməli, əlavə burada söz birləşməsinin asıl tərəfinə aiddir. Cümlə üzvünə aid deyil. Üçüncü də, məsələn, deyirəm ki, Natiq, qardaşım, bura gəl. Məsələn, bu cümlədə isə Natiq, qardaşım, artıq burada Natiq xitabdır, müraciət bildirir və qardaşım da xitabın əlavəsidir. Deməli, ikinci və üçüncü cümlələrdə əlavə cümlə üzvünə aid deyil. Çünki tiredən əvvəlki söz xəbərlə əlaqələnmədiyi üçün feili bağlama tərkibinin asıl tərəfinə aiddir. Üçüncü cümləmizdə isə xitab kimi işləndiyi üçün, xitab da cümlə üzvü ola bilmədiyi üçün burada əlavə xitaba aiddir, yəni cümlə üzvünə aid deyil. Bu qədər.